Alo. Akşamınız hayır Kurban Bey. Ay ahiretiniz hayır olsun. Buyurun. Efendisiniz. Birinci sizi bu Taze Noruz Bayramı ili münasebetiyle tebrik ediyorum. Teşekkürler Bütün efendim. Azerbaycan halkını tebrik ediyorum. Azer Freedom'un bütün izleyicilerini tebrik ediyorum. Kurban Bey, ben bu kardeşimize kulak astım, bu gazi kardeşimize. Mecbur oldum ki bu şeyleri, bu günleri diyeyim, dilime getirem. Buyurun. Birinci, o gazi kardeşimiz elə bilməsin ki, təkcə Naxçıvandadır. Azərbaycanın bütün rayonlarında bizim qazilərimizə qarşı hörmətsizlikdir. Heç bir icra başçısı, heç bir bələdiyyəsi onlara heç bir hörmət qoymurlar. Onların istək və arzularını yerinə yetirmirlər. İndi mən müəyyən şeylər deyəcəm burada Qurban bəy. Vallah İndiyənəcən dözmüşdüm, deməmişdim, amma Buyurun. bir gün bu qazi qardaşımızı eşidəndən sonra məcbur oldum deyəm. Birinci, bir neçə gün bundan əvvəl bizim şəhərimizə yardım gəlibdi. Yardım həmkarlar tərəfindən gəlibdi. Əziz gün, bayram, kasıbçılıq, 200-dən yuxarı qazimiz var bizim, Naftalanda şəhidlərimiz var bizim. O yardımı icra başçısı hələ bugünkü günəcən gizlədib heç kimə verməyib. Heç bir qazinin, heç bir şəhid ailəsinə o yardımdan təqdim olunmayıbdır. Niye? Bunu qoyduq qırağa. Verməyib də hələ. Yəqin ki, özləri sahmanlayırlar kimə, hara göndərmək. Sonra qalası olsa, burada da bir neçə adama verəcəkdirlər yəqin ki. Belə Bir de planlaşdırırlar. o yardımı kim göndərib ki? Həmkarlardan gəlibdi deyirlər. Bəs o yardımı göndərən Həmkarlardan. təşkilatlar özləri yardımın yerlərdə necə paylanmasına nəzarət eləmirlər. Onu təşkil eləmirlər o nəzarəti. Onlar gətirirlər Qurban bəy, təhvil verirlər icra hakimiyyətinə. İcra hakimiyyəti ya öz padvalında gizlədir orada. İndi burada idman kompleksi var. Orada gizlədiblər onu. Hələ ki heç kimə Qalib təqdim bəy, üzr eləməyiblər. istəyirəm, o sözü yaddan çıxartmayayım. Buna görə soruşdum və dedim ki, biləsiniz, əziz vətənlər, əgər yardım göndərən adam, təşkilat, sonra o yardımın necə paylaşılmasını nəzarət eləmirsə, hesabat istəmirsə, bu deməkdir ki, onlar korrupsiya əlaqəsindədirlər. Yardımı dövlət hesabına və Bəli, ya bəli. beynəlxalq təşkilatlar adına alırlar, göndərirlər ki, alın satın, göy yardım göndəririk, bizim də payımızı verərsiniz. Əks təqdirdə mənim göndərdiyim yardımı əgər qafur qardaşım Seyidli Naftalanda ünvana çatdırmazsa, mən qafurun nəsini kəsərəm. Onu biləsiniz. Qafur da Bəli, mənim nəsimi bəli. kəsəcək. Mən sənə yardım göndərmişəm, yetimə yesirə verəsən, yoxsa mənim şeysən, nəsimi kəsər ha? Yox, bunu eləmiriksə, deməli ikimiz də cinayətkarıq, korrupsiyonerik. Tamam edin, buyurun. Tamamilə doğrudur Qurban bəy. Qurban bəy, bir neçə gün bundan əvvəl mən icra hakimiyyətinin yanına keçəndə gördüm çoxlu maşınlar dayanıb. Çox belə maraqlı oldu. Gözlədim orada çox idarə müdürləri çıxandan sonra bir neçəsi ilə ünsiyyətimiz var. Söhbət elədim ki, nə məsələdir? Dedi ki, bir yoldaş dedi ki, 3 dənə Heydər Əliyev medalı göndəriblər Naftalana. Dedim, çox gözəl. Kimə təqdim ediblər onu? Dedi, onun birini təqdim elədi icra başçısı özünə. Onu düz eləyib. Bu həmin icra başçısıdır ki, Vüqar Noruzov, interneti hardan açırsan onun əleyhinə, onun bu şəhərdə törətdiyi biabırçılıqdan danışır. Buna bu medal verildi. Bəs eləncə də Qafur bəy, üzr istəyirəm, bəs Heydər Əliyev medalı məhz o adamlara verilir də, rüşvətxorlara, korrupsiyonu və kimə sənə verilməlidir. Hələ maraqlısı geridədir Qurban bəy. Görün, üçüncüsünü kimə veriblər. Birini verdilər, Ağsaqqallar Şurası var, onun sədrinə güya. Adamın ağsaqqallıqdan xəbəri yoxdur. Ömrü boyu bu millətin əleyhinə işləyibdir. Deməli, onu da düz veriblər. Özüm ölüm, onu da indi düz də bunların veriblər. nökəri. Qafur, valla onu da düz veriblər. O tip adamlara mütləq Heydər medalı verilməlidir. Bizim hakimiyyətə də gələcəkdə Üçüncüsünü kimə Heydər veriblər? ordeni mən təhsil edəcəm, yadında qalsın. Ən namuslu, şərəfsiz, alçaq adamlara, satqınlara Heydər ordeni verəcəyik biz. Mütləq. Üçüncüsünü veriblər Qurban bəy, bilirsiniz kimə? Yox. Bizdə burada bir özəl sanatoriyanın müdürü var, adı İlqardır. Aha. Həmin bu bahçı onun evində güya kirəkeş qalır. Bahçı 4 ildir buradadır, turistdir, ailəsi uşağı yoxdur. Bu bahçı kimdir Qurban bəy? Bu, üzr istəyirəm, bu İlqar kimdir, bu özəl sanatoriyanın müdürü? Babək Səmidlinin yaşına
qoymuş xərcin hamısını çəkən adam. Görsən. Bir korpusu var burada. Korpus qeyri-qanunlu tikilib. 5 mərtəbə, 3-5-di, 4-di mərtəbəli bir korpusdu. Həmin korpusu da verirdi Barxuda, Mais Barxadarovun əmsi oğluna. O işdədir. Ya, qardaş, mafiya işləyir də bəs. Üçüncü medalı verirdilər bu adama. Görün bizdə nə günə qalmışıq Qurban bəy, bizləri kimlər idarə edir? Bu balaca naftalanda görün nələr baş verir. Hələ mən demirəm Gəncəni, mən demirəm Bakını, mən demirəm Lənkəranı, mən demirəm Sumqayıtı, Bakını. Bu nə cür biz yaşaya bilərik bu ölkədə? Əlbəttə bizi qoymazlar ki burada yaşamağa. Təbii. Şəhər pis gündə, deyirəm ki interneti açırsan, ancaq bu başçıdan yazır, bunun törətdiyi hərəkətlərdən medalı birinci bunun yaxasına taxıblar ki, yaxşı edirsən, hələ az edirsən. Təşəkkürlər. Təşəkkürlər Qafur bəy. Təşəkkürlər. Belədir də reallıq. Sağ olun Qurban bəy. Sağ olun. Bəli, bəli. Bax biz yazıq olmuşuq, bu günə qalmışıq. Biz bu günə qalmışıq. İnşallah tezliklə onlar yazıq, onlar darıxmayın. Oldu, çox sağ olun. Sağ olun.